Tovuzda 10 yaşlı uşaq qızılca xəstəliyindən dünyasını dəyişib. Yüksək hərarətlə rayon mərkəzi xəstəxanasına yerləşdirilən az yaşlı reanimasiya şöbəsində komaya düşüb. Həkimlərin səyinə baxmayaraq onun həyatını xilas etmək mümkün olmayıb. Vəziyyəti ağırlaşdığına görə uşağın müalicəsi reanimasiya şöbəsində davam etdirilibdir. Amma bütün görülən tədbirlərə baxmayaraq saat 14:50 radələrində ağırlaşmış qızılca və pnevmoniya səbəbindən dünyasını dəyişib.